Hər vaxtınız xeyir, xoş gördük sizi. Bu gün sizə balqabaqdan alaca hazırlayacağam. Balqabaq və alma. Niyə görə alma? Alma ona görə ki, bəziləriniz balqabaq xoşlamır, ətrini bilmirəm, tamını, alma onu neytrallaşdıracaq. Və qabıqlarını soyduq, bizə lazım olan qədəri götürək, rəndədən keçirdək. İndi bunu rəndənin hansı gözündən keçirdək? İrisindən yoxsa xırdasından? Kim ki balqabaq xoşlamır və biz ona yedirtmək istəyirik, yəni bu uşaqlarımız ola bilər, xırda gözündən keçirtsək, onun lifləri görünməyəcək və təkcə sarı rəng əldə eləyəcəksiniz. Gördüyünüz kimi mən rəndələdim həm almanı, həm balqabağı, üzərinə şəkər tozumu əlavə eləyirəm. Yumurta əlavə eləyirik. Yumurtanı 1-2, ürəyiniz nə qədər istəyirsə əlavə eləyə bilərsiniz. Yəni bunda ölçülərə baxsanız da, baxmasanız da yumurtanın qədəri nə qədər çox olsa alaca o qədər ləzzətli olur, bilirsiniz. Qatıq və ya yoğurt əlavə eləyirik, duz əlavə eləyirik və qarışdırırıq. Yaxşıca qarışdırırıq, daha sonra üzərinə ürəyiniz istəyirsə vanil tozu da əlavə eləyə bilərsiniz. Mən bir paket vanil əlavə elədim. Vanilin də şirinliyi var, çünki bu şəkər kirşanında içində vanil ətirli. Ona görə, məsələn, bugün mənim aladilərim biraz çox qızarmış kimi göründü. Balqabağın özünün də şirinliyi var, o da yadınızdan çıxın. İndi bura unumuzu da əlavə edirik. Xəmirimiz necə olmalıdır? Xəmirimiz qatı smitan kimi olmalıdır, xama kimi olmalıdır qaşıqdan. Düşməyən xama kimi. Bu da qabartma tozumuzdur. Bunu da əlavə eləyək. İndi yaxşıca qarışdırırıq. Uzun-uzadı qarışdırmağa ehtiyac yoxdur. Nə qədər çox qarışdırsanız, aladiniz o qədər bərk alınacaq və yaxşı alınmayacaq. İndi bunu qoyuruq bir qırağa. Mən sizə bir növdə balqabaq aladisi hazırlayacağım. Bugün yox, gələn videolarda. Orada qabartma tozundan istifadə eləməyəcəyik. Görərsiniz, o nə qədər gözəl alınır. Bu bir azacıq, necə deyim sizə, içində məsamələri görünməyən, az olan aladidir. Ona görə fikir verin, bəlkə burada siz nazik qoysanız, yəni ki, çox hündür etməsəniz, daha asanlıqla pişirə bilərsiniz. Lakin yaxşı pişməsi üçün qapağını bağlayın tavanın, yəni ağzı açıq qalmasın, qapağı olanda içi də gözəl pişir və yəni heç nədən qorxmaq lazım deyil. O yüz bu yüz çeviririk və qızardırıq. Bayaq qeyd etdiyim kimi mənim aladilərim çox qızarmış alındı, ona görə ki balqabaq çox şirin idi, mən balqabağın tamına baxmadım, çiçi dedim ki, amma rəngindən görünürdü ki rəngi çox belə şuxdur da, gözəldir. Qalanını da qoydum, yenə qapağı örtürəm, fikir verin. Hər özünü qızartdıqdan sonra aladiləriniz hazır olacaq və masanıza verə bilərsiniz. İndidən pişirənlərə nuş olsun, videonu paylaşmağı, like etməyi unutmayın.